Çorakınmak Geografiyası Merkezinin Azerbaycan Dili Müəlliməsi. Bugün sizinlə izah edəcəyimiz yeni bir bölmə fiil bəhsinə daxil edilən idiymiş isə hissəcikləridir. İdiymiş isə hissəciklərinə biz eyni zamanda fiilin mürəkkəb şəkilləri deyirik. İdiymiş isə hissəcikləri haqqında ilk öncə nələrdən ibarət ona məlumat, onun haqqında məlumat verək sizlərə. İdiymiş isə hissəcikləri həm fiillərə, həm də adlara qoşulur. Təbii ki, fiillərə həm təsirlənən fiillərdən söhbət gedir, həm də təsirlənməyən fiillərdən. İdi, imiş, nəyə qoşularsa cümləni xəbərli çevirir və işi keçmişlə bağlayır. Lakin idi, imiş hissəcikləri cümlədə xəbərin quruluşuna heç bir təsir göstərə bilmir. Yəni, xəbər sadədirsə sadə, düzəltmə mürəkkəbdirsə mürəkkəb olaraq da qalacaq. Və idi imiş təbii ki, qoşulmanın ifadə və qoşulduğu sözün ifadə vasitəsindən asılı olaraq həm isim xəbər eyni zamanda feyli xəbərlər rolunda çıxış edilə bilər. İdi imiş isə hissəcikləri feylin gördüyümüz kimi heç biri qoşulmur əmr şəklinə. Yəni idi imiş isə heç bir əmr şəklinə qoşulmur. Bundan əlavə idi imiş əmr şəkli ilə yanaşı şuhudi keçmiş zamana da qoşulmayacaqdır. Lakin isə idi imişdən fərqli olaraq şuhudi keçmiş zamana da işlənə bilər. Məsələn, deyirəm ki, gəldisə məni çağır. Gördüyümüz kimi şuhudi keçmiş zamandan sonra rahatlıqla biz isə artıra bildik. Lakin isə əmin, arzu və şərt şəkillərinə qoşula bilmir. İdi imiş isə hissəcikləri şəkilləşmiş formada özün göstərə bilər və şəkilləşmiş formada yadınızda qalsın ki, vurğu qəbul etməyən şəkilçilər kimi götürüləcəkdir və eyni zamanda qramatik omonimli xüsusiyyətinə malik olan şəkilçilər kimi götürülürlər. Bilin ki, idi, yəni özün d formasında götürdüyü halda şuhudi keçmiş zamanla, muş üstü dörd nərmi keçmiş zamanla, sasə isə feilin şərt şəkli ilə qramatik omonimlik yaradacaqdır. Və necə fərqləndirməliyik ki, harada d, muş, tutalım bir zaman, harada isə hissəcikdir. Aydın məsələdir ki, bizə məlumdur ki, zaman şəkilçiləri vurğulu şəkilçilərdir, lakin idi imiş isə vurğu qəbul etməyən şəkilçilər kimi özünü göstərəcək. Daha bir fərqi, biz bilirik ki, zaman şəkilçiləri ya feilin kökünü artırılmalıdır, ya da sözün başlanğıc formasını artırılmalıdır. Lakin idi imiş isə heç biri nə sözün heç bir halı, nə sözün kökünə, nə də sözün başlanğıc formasına artırıla bilməzlər. Onlar hökmən fiilin kateqoriyaları, qramatik kateqoriyaları qurtarandan sonra artırılabilirdi. Yəni, zaman, şəkillərin şəkilisi qurtarandan sonra, hətta şəxs sonluqları belə qurtarandan sonra idi, imiş isə artırılmalıdır. Düzdür, isə bəzi hallarda şəxs sonluğundan sonra artırıla bilər. Məsələn, deyir ki, gələcəkdinsə, artıq burada düzdür, isə şəxs sonluğundan sonra da artırıla bilər. Lakin, adi halda. Tüm feilin qramatik kateqoriyaları qurtarandan sonra artıq hissəciklər işlədilməlidir. Məsələn, əgər biz desək ki, gəldi, gördüyümüz kimi sözün kökünə daxılındığına görə kökü artırılan zaman şəkilçidir və vurğulu şəkilçidir. Eyni zamanda məsələn desəm ki, gətirildi, fikir verirsiniz, gətirilmək sözün başlanğıc formasıdır və başlanğıc formaya artırılan da zaman şəkilçisi götürüləcəkdir. Amma məsələn desəm ki, görmüşdü. Artıq burada nə götürüləcək? Hissəcik görmüş idi anlamında, görsünüz ki, muş zaman şəkilçisi, d isə yəni görmüş idi anlamında götürüləcək demək idi hissəcik. Ondan başqa muş da eyni ilə həmin formada, məsələn, gəl, görmüşdür burada zaman şəkilçidir, amma gəlirmiş anlamında artıq burada gəlirmiş formasında demək olacaq hissəcik ismində. Və şərt şəkli ilə sağ sənin fərqləndirilməsinə nəzər salam. İlk öncə şərt şəklinə keçməmişsən əvvəl idi imişlə isənin fərqini deyim sizə. İdi imiş müstəqil cümlənin xəbərinə artırıla bildiyi halda isə müstəqil cümlənin xəbərinə artırıla bilmir. Yəni isə ancaq ola bilər tabinin mürəkkəb cümlədə, yəni asıl tərəfi, yəni budaq cümlənin xəbərinə artırıla bilər. Yəni müstəqil şəklində cümlə xəbəri ola bilmir. Məsələn, deyirəm ki, yağış kəssə yolumuza davam edərik. Yolumuza davam edərik. Fikir verin yoldaşlar, burada əgər yağış kəssə, sasə budaq cümlənin xəbəri kimi çıxış edəcəkdir. Və qeyd etdiyimiz kimi,
ixtisası da feylin şərt şərti ilə qramatik olmanın bir yaradır və fərqləndirilməsi nədən ibarətdir. Sasiyyət şərt şəkli işləndikdə özündən qabaq mame inkar şəkildisiyə işlənilir. İşlənməsə belə biz onu rahatlıqla bərpa edə bilirik. Məsələn, gəlsə, gəlməsə rahatlıqla demək mümkündür, bu da şərt şəklidir. Lakin desə ki, gəlirsə, artıq mən burada gəlirməsə deyə bilmirəm deyə gəlirməsə götürüləcək. Və eyni zamanda yoldaşlar, bəzi halları bizim qarşımıza nə çıxa bilər? Məsələn, varsa və yaxud da ki, nə bilim, lazımdırsa, artıq biz buna fikir verməliyik ki, fiilin şərt şəkli deyiriksə, artıq onun artırıldığı mütləq şəkildə fiil olmalı. Amma lazım, bunlar predikativ sözlərdir və yaxud da adlarda bəzən istəsə müşahidə edirik. Artıq fiilin qoşulmadığı təqdirdə siz əmin olun ki, bu fiilin şərt şəkli burada ola bilməz və hissəcik ismində götürülməlidir. Və hissənin idi imişdən fərqləndirən daha bir xüsusiyyətə vurğulamaq istəyirəm sizə. İdi imiş, hissə idi imişdən fərqli olaraq, hətta idi imişin üzərinə belə artırıla bilər. Məsələn, deyirəm ki, gələcəkdinsə kitablarımı da gətirərdim deyəndə gəl sözün kökü acaq əcəlikdir və zaman şəkilsidir. Gələcək idi, idi isəcəkdir, şəxs olunluğu. Gələcək idi isə deyəndə eyni zamanda idi səcəyindən və imiş səcəyindən sonra da biz neyə bilərik, hissəcək artıra bilərik. Və idi imiş isə səcəklərin orfografiyasına nəzər saldığında şəkilsəşmiş formada bitçik yazdırlar bu öz yerində. Lakin şəkilsəşmiş formada olmadığında, bütün formada işləndikdə fiilin sonu samitlə bitdiyi halda artıq bitçik yazılacaqlar. Lakin fiilin sonu saimlə bitdiyi halda ayrımı yazılır. Məsələn, deyəndə ki, yaza idi, baxa idi, gördüyümüz kimi saimlə bitdiyinə görə ayrı yazıldı. Lakin samitlə bitsəydi, bitçik yazılacaqdır. Lakin adlarda bunun heç bir əhəmiyyəti yox, yəni saimlə samitlə bitməyinin. Adlar saimlə də bitsə, samitlə də bitsə, idi imiş hissəcikləri mütləq şəkildə ayrı yazılmalıdır. Məsələn, onun atası həkim idi deyəndə və yaxud o burada kirayə idi deyəndə artıq burada gördüyümüz kimi samit və ya saitlə bitməyinə asılı olmayaraq ayrı yazılırlar. Yoldaşlar, edilmiş hissəcikləri ilə bağlı demək çətinlik törədən məqamlara ayrımını gətirdik və bəzən bizi testdə karakteran məqamları bir dənə edilmişlə bağlı ona izah verim sizə. Ən çox qarşı salınan məqamlardandır ki, hansında zaman şəkilsi və yaxud da hissəcik işləmişdir. Və biz bu mövzumuzun əvvəlində vurguladıq ki, idiymiş isə hissəcikləri vurgu qəbul etməcək. Məsələn, ötürdüm, ötürdüm və yaxud da ki, bitirdi, keçirdi, bu kimi feillərdə artıq bizə bəzən soruşur ki, hansı sözdə feilin kökü öt həm sözün kökü, həm də başlanğıc formasıdır. Artıq burada vurğu bizim köməyimizə gəlir. Əgər cümlədə deyirlərsə, artıq bu halda ötürdü. Vurğu əgər ikinci heyecan üzərindədirsə, biz artıq əmin olduq ki, burada nədir? Hissəcikdir. Çünki hissəcik vurğu qəbul etmir deyə, vurğunu əvvəlki heyecan üzərində götürür. Və biz də bir dəfə vurğuluyuruq ki, idiymiş hissəcikləri heç bir halda sözün kökünə və başlanğıc formasına artırıla bilməzlər. Ona görə də öt sözün kökü idi zaman şəkilsi, d isə idi. Gördüyümüz kimi sözün kökü və başlanğıc forması eyni götürüldü. Bit eyni formada, yenə vurğu ikinci heyecan üzərində olarsa, idi zaman şəkilsi, qramatik, d isə hissəcik götürüləcəkdir. Lakin bu formada verilsəydi və d vurğu qəbul etsəydi, artıq bit sözün kökü ir burada təsirsiz feli, təsirli felə çevirən leksik şəkilçi və başlanğıc forma bitir və d isə burada şüuri keçmiş zaman şəkilisi götürüləcəkdir. Və burada vurğunun dəyişməyi, yoldaşlar, nəyin dəyişməyi səbəb olur? Zamanların dəyişməyi səbəb olur. Biri indiki zamanda, digər şüuri keçmiş zamanda. Birində hissəcik var, digərində hissəcik yoxdur. Birində vurğu ikinci heyecan üzərində, birində vurğu üçüncü heyecan üzərindədir. Birində biz feiliyə, sadə feil götürürük, digərində isə düzəltmə feil kimi götürüləcəkdir. Lakin cümlə daxilində verilərsə, artıq özündən əvvəl gələn sözü nəzərə almaqla bunu müəyyənləşdirə bilərik, sadə və düzəltmə olmalıdır. Əgər təsirli kal ilə əlaqələnərsə,
isə, demək burada təsirsiz, lirik təsirlik və ancaq təsirli feillər ola gələnidir. Artıq bu düzəltmə olmalıdır və şüurlu keçmiş zamanda olmalıdır. Yox, əgər təsirlik hal deyilsə, digər hallardırsa, artıq o sadə, indiki zamanda və hissəciklə işlənmiş feil götürüləcəkdir. Hələ sizə bir nümunə yazıram və sən deyirəm ki, kitabları bitirdi, yəni oxuyub bitirdi anlamında. Fikir verirsiniz ki, nəyin kitabları, demək təsir kəlavə gələnib deyə təsirsizi təsirliyə çevirməliyəm və şurada keçmiş zaman olmalıdır. Amma desəm ki, işlər bitirdi anlamında işlənərsə, artıq adlı xalda götürdüyünə görə bit sözünün köküdür, il zaman şəkilsiz və d isə hissəcik kimi götürüləcəkdir. Yoldaşda, edilmiş hissəciklərlə bağlı bugünkü izahımız bu qədər. Sizə mənalandıran qaranlıq qalan məqamları YouTube kanalımıza videonun altında qeydlər bölməsində qeyd etməyinizi xahiş edirik. Növbəti videoda görüşmək ümidi ilə.